Azərbaycanın qələbə ilə bitirdiyi 44 günlük müharibə ərzində Ermənistanın hərbi potensialının 80% məhv edilib. Formal xarakter daşıyan sülh danışıqlarını hazırki başnazir Nikol Paşinyanın təhrik edici addımları Azərbaycanı aşağılamaq cəhdləri tamamilə bitirsə də, məğlub olan Ermənistan ordusunun, Ermənistanı addım-addım məğlubiyyətə aparan siyasətin əsası Kosaryan-Sarkisyan rejimi tərəfindən qoyulub. Azərbaycanın şəhər və kəndlərinin dağıdılması da Kosaryan və Sarkisyan rejiminin əl işidir. Həm Koçaryan, həm Sarkisyan özləri əslində mən düşünürəm ki, beynəlxalq hüququn qanunlarına görə də cinayətkar adlandırıla bilən insanlardır. Yəni bu insanlar birbaşa olaraq Azərbaycanlılara qarşı soyqırım aktlarının təşkil olunmasında, qeyri-qanuni əməllərin Azərbaycanın işğal olunmuş ərazilərində həyata keçirilməsində birbaşa aktorlardandırlar. Və heç sözsüz ki, havadarlarının köməyi ilə digər qüvvələr onlara arxa çıxan, onlara kömək edən qüvvələrin köməkliyi ilə bu əraziləri işğal altında saxlamaq və bunu öz ordusunun qələbəsi zəfər çalan bir ordu kimi dırnaqarası ictimaiyyətə təqdim etməklə sanki öz hakimiyyətlərini ildən ilə demək uzadırdılar. Və ümumilikdə götürəndə, yəni biz əgər təhlil etsək bu 30 ili Ermənistanın siyasi rejimi Dağlıq Qarabağ münaqişəsinin həllində heç bir zaman maraqlı olmayıb, heç bir zaman konstruktiv mövqe tutmayıb. Baxmayaraq ki, yəni münaqişənin həlli üçün səy göstərən dövlətlər, həmsədir ölkələr birlikdə müxtəlif həll planlarını təklif edirdilər münaqişə tərəflərinə və hüquqi bazanın hazırlanmasına da nail olmuşlar. Amma ümumilikdə götürəndə Ermənistanda hakimiyyətdə olan rəhbərlər yəni bunu rədd edirdilər. Nə vaxt ki artıq sülhün əldə olunmasına tərəflər bir addım belə yaxınlaşırdılar, dərhal orada məsələni bitirirdilər və geriyə çəkilərək ümumilikdə danışıqlar prosesini pozurdular. Yəni münaqişə prosesini biz dəfələrlə bunun şahidi olmuşuq və danışıqlar prosesini yarıda qoyub təyyarəyə minərək geriyə dönən də Ermənistanın prezidenti olubdur. Son anda yəni ortada sülh həlli olduğu bir halda danışıqları tərk edib yenə də öz belə deyək mövqeyini işğalçı mövqeyini israrlı şəkildə qoyan da Ermənistan tərəfi olubdur və Sarkisyan və eləcə də Koçaryanın rəhbərliyi altında yaradılmış bu ordunu çox möhtəşəm öz ictimaiyyətlərinə təqdim edərək, yəni sülh prosesinin həyata keçirildiyi bir dönəmdə və Azərbaycanın beynəlxalq hüquqa göstərdiyi sayğı və hörmətdən dolayısı danışıqlar prosesində iştirakını sadəcə olaraq məğlub tərəfin iştirakı kimi öz ictimaiyyətlərinə sırayaraq və onların güclü ordusunun olmasını bildirərək öz hakimiyyətlərini beləliklə də uzadırdılar. Azərbaycanın vətən müharibəsində qalib gəlməsi, ərazilərini işğaldan azad etməsi bütün dünya üçün bir nümunəyə çevrildi. Bütün dünya gördü ki, işğalla barışmayan, müdafiə qabiliyyətini, iqtisadi qüdrətini ilbəli artıran ölkə hərbi siyasi yolla torpaqlarını işğaldan azad edə bilər. Ümumiyyətlə, Azərbaycan ordusunun bu zəfəri çox vacib bir prezident yaratdı beynəlxalq aləmdə. İşğal siyasəti qəbul olunmazdır və ümumiyyətlə, cinayətkar rejimin hakimiyyətdə olmasının xalq üçün bədəli nədən ibarətdir və bunu da biz artıq bariz şəkildə, açıq bir şəkildə gördük. Artıq Dağlıq Qarabağ münaqişəsi tarixə çevrilib. Regionun gələcəyi, uzunmüddətli və dayanıqlı sülh, Ermənistan rəhbərliyinin vəziyyəti düzgün qiymətləndirib, qiymətləndirməyəcəyindən asılıdır.